Salam əziz izləyicilərim, hər birinizi xoş gördük yenə mənim kanalımda. Bugünləri mən balıq qızartması eləmək istəyirəm. Onun üçün bizə lazım olan ərzaqlar hansılardır? Əvvəlcə tərkibini sizlərə tanış edin. Bizə lazımdır, balıq lazımdır. Əvvəlcədən yuyub doğramışam. Soğan lazımdır. Bu şəkildə doğramışam soğanları. Halqa-halqa. Nar lazımdır. Kartof lazımdır, kişniş lazımdır, duz, sarı kök. İndi isə əvvəlcə mən balıqlarımızı duzlamaq istəyirəm. Baxın, bu cür doğramaq lazımdır, bu şəkildə. Hər tərəfli, içini, çölünü, hər tərəfli qəşən duzluyuruq. Mən balıqlarımızı duzladım. İndi isə qoydum bir kənara. İndi kartoflarını mən doğrayım. Kartoflarını və belə bir alət var. Kəsici alətimiz. Yəqin ki, hər bir xanımın öz mətbəxində var. Kartofu mən bunlarla balıq qızardanda, ümumiyyətcə qızartma şeylərində məhz bu alətlə doğrayıram. Çünki gözəl görsənirlər süfrəmizdə. Baxın, bu şəkildə kəsdim. Bir də belə. Necə gözə görsənir. Əziz izləyicilərim, mən balıq qızartmamın kartoflarını artıq doğradım. Hamısını eyni şəkildə. Uzun soğuk, belə qəşəng. İndi bunları mən duzluyum bir qabın içərisində. Əziz izləyicilərim, artıq mən kartoflarımı duzladım. İndi isə bunları sarı kök əlavə edirəm. Əziz izləyicilərim, artıq mən kartoflarımı sarı köklədim. Sarı köklə duzla qəşəng duzladım, sarı köklədim. Demək olar ki, hazırdır. İndi isə balığımız da hazırdır. Keçək bunların hazırlanma qaydasına. Əziz izləyicilərim, artıq mənim kartoflarım qəşəng qızarırlar. Görürsünüz, artıq demək olar ki, hazırdılar. Görün, necə gözəl qızardılar. Keçəcə görsənirlər. İndi bunları mən çıxardım. Birinci, onu qeyd edim ki, birinci balıq qızartmasında birinci kartofu qızartdım. Ona görə ki, balıq qızardandan sonra kartofu qızardanda balığın səsləməz o nə qədər onun yağda olan qaraları sonra kartofu qızardan da kartofa çökməsin deyin. Birinci kartofu qızardın həmişə. Sonra balığı. İndi kartofumuz artıq qızardı götürək. Sonra balıqlarımızı düzək. Əziz izləyicilərim, mənim kartoflarım qızarandan sonra indi mən soğanımızı qızardıram. Balıqdan qabağa bunu saldım ki, qoy bunlar da qəşəng qızarsınlar soğan halqalarımız. Ondan sonra ən axırda balığımızı qızardacağım. Və onu da qeyd edim ki, bunları qızardan da üzərinə duz əlavə elədim. Onun çəpişə düşmədi. Yəni, deyim ki, biləsiniz. Soğanları da çəşək duzluyum. Sonra qız belə bunlar halqa-halqa qızarmalıdır. Əziz izləyicilərim, bu da mənim soğan qızartmalarımdır. Görürsünüz, artıq qəşəng qızarırlar. İndi biraz da qızarsınlar. Bunları mən götürüm. Sonra balıqlarımızı qoyum. Çox da qızardıb yandırmaq olmaz. Deməli, əziz izləyicilərim, mən soğanlarımızı tüşübdüm. İndi isə balıqlarımızı qoyuram qızarmağa. Onu qeyd edim ki, balıqları bax bu cür unluyuruq. Sonra qızartmağa veririk. Belə bu şəkildə bir tərəfi qızaracaq, sonra da o birisi tərəfi. Əziz izləyicilərim, bu da mənim balıq qızartmamın tam serviz olunmuş halı. Baxın, çox gözəl alındı. Hər tərəfli sizlərə göstərim. Sizlər də belə pişirin, belə bəziyin. Soğan qızartması, narlı, göylü, limonlu. Çox gözəl, çox əladır. İndi isə sizə istəyirəm belə bəzəksiz formasını da göstərim. Baxasız, görəsiz necədir. Baxın.
Bu da kartofu. Soğan kızartması. Üzerinde. Kartofu da geçen pişir. Balığımız da her tərəfli geçen. Xana kimi kızarıb. Sizler de bu cür pişirin. Eminim ki beğendiniz. Çok sağ olun. Eğer pişirdiklerimi beğenirsinizsə abone olmağı, like etmeyi unutmayın.